saxta əxlaqla həqiqi əxlaq arasındakı fərq nədir? Saxta əxlaq insanın beyninə yeridilən əxlaqdır. Hansı ki, insan sadəcə belə olduğuna inanır. Amma tam daxillərdə təbii ki, üsyan var, paradoks var. Bunun əksini eləməyə cəhd göstərir. Çünki nəyə görə? O yeridilən əxlaq qazanılmayıbdır, həzm olunmayıbdır, dərk olunmayıbdır. Və insan hər fürsətdə onu aqressiya vasitəsilə neynir, biruzə verir. Həqiqi əxlaq isə anlayış vasitəsilə gəlir və ömür boyu da insanda qalır və orada heç bir paradoks yoxdur. Məsələn, mən keçən dəvə deyək ki, itlərə yemək verirdim. Bir nəfər yanımdan yaşlı qadını keçdi, dedi ki, itləri çox sevirsən, filan filan, bu çox yaxşı bir şeydir, heyvanları insan çox sevir. Mən dedim ki, mən itləri heç xoşlanmıram, heç onlara qarşı xüsus simpatiyam da yoxdur. Amma mən dərk edirəm ki, onlar da bir canlıdırlar, onların da qidaya, həyatda sağ qalmaqlarına ehtiyacları vardır. Bu qədər.